Erməni jurnalist Atilla Kopyan Laçın dəhlizinə alternativ olaraq çəkilən yeni yoldan görüntülər dərc edib. Yeniyavaz.com xəbər verir ki, erməni jurnalist avtomobili ilə çəkilməkdə olan yolda hərəkət edir və Azərbaycanlı inşaatçılar lentə alaraq təəccüblə bu ərazidə Rusiya sülh məramlılarının olmadığını bildirir. Azərbaycanlılar və Türk şirkətləri yolun Böyük Qaladərəsi kəndi yaxınlığındakı hissəsinin tikintisini yekunlaşdırır. Onlarla Azərbaycanlı maşınlar, inşaatçılar, mühəndislər, sürücülər, asfaltçılar rusların iştirakı olmadan tikinti işləri aparırlar, Akopyan deyib.